İranda hökumət əleyhinə etirazlar davam edir. Məşhəd şəhərində narazı pensiyaçılar etiraz aksiyası keçiriblər. Təqaüdçülərdən biri tələblərinin rəsmi qurumlar tərəfindən cavabsız qalmasından hara və kimə etiraz edəcəklərini bilmədiklərindən şikayətlənib. Vilayət başçısından tutmuş digər səlahiyyətləri şəxslərə qədər hamısı SEPA tərəfindən təyin olublar. Parlamentə qədər bütün qurumlara müraciət etsək də nəticə yoxdur. İranda xalqa qan uduran SEPA muzlularının muzlusunun evi isə etirazçılar tərəfindən yandırılıb. İranda tətillər də səngimir. Bəndər Xomeyni şəhərində yerləşən neft-kimya zavodunun işçiləri 4 gündür işi dayandıraraq tətil keçirirlər.